başlayıq bu gün. Gültəkin xanıma qarşı daha bir iddia məhkəmədə araşdırılıb və Gültəkin xanım nə az, nə azacıq, xeyli miqdarda Azərbaycan məhkəməsi tərəfindən cərimələnib. 50 min manat, yoxsa dollar mı? Yox, yox, ABŞ dolları, 85 min Azərbaycan manatı. 50 min ABŞ dolları məbləğində Gültəkin xanımın üzərinə cəza qoyulub. İndi gəlin elə bu məsələdən başlayaq, çünki açıqı mən hesab edəmirəm ki, bu fərdi məsələdir. Birdən xalq elə bilər, izləyicilər elə bilərlər ki, biz şəxsi məsələləri müzakirə edirik, amma qətiyyən belə deyil. Gültəkin xanım müxalifət sıralarında prinsipial və ardıcıl mövqeyinə görə cəzalandırılır. Dəyərli izləyicilər və bu yeganə məhkəmə deyil. Mənim bildiyim qədər son, bilmirəm, bu illərdə neçə belə məhkəmə qalmaqalları xatırlayıram. Amma daha təfsilatlı hər halda sizdən eşitmək yaxşı olardı Gültəkin xanım. Nə məhkəmədir bu və niyə belə olur? Qənimət bəy, ilk öncə mən hakimiyyətə təşəkkürümü bildirmək istəyirəm. Yəni, mən 2013-cü ildən bəri günüm demək olar ki, məhkəmələrdə keçir. Mən sizə bir sirr açım. Mən 2000-ci ildə Bakı Dövlət Universitetini fərqlənməz, hüquq fakültəsini fərqlənməz diplomu ilə bitirmişəm. 95-2000-də şərqşünaslıq fakültəsini də oxumuşam. Üzr istəyirəm, 90-95-ci illərdə şərqşünaslıq fakültəsində təhsil almışam. Onu da fərqlənməyə bitirmişəm. Sonra hüquqa daxil olmuşam. 5 il hüquqşünas kimi təhsil almışam. Ancaq sonra millət vəkili seçilmişəm və hüquqi praktikam olmayıb. Düz universitetdə dərs demişəm, yəni konstitusiya hüququndan xarici ölkələrin konstitusiya. Ancaq hüquqi praktikam olmayıb. İndi bizim hökumətimiz də fikirləşir ki, Gültəkin xanım indi müxalifətdədir, biz ona işləmək imkanı vermirik. Ancaq biz ona şərait yaradaq ki, məhkəmələr çox olsun, o bir hüquqşünas kimi, bir vəkil kimi o məhkəmələrdə yetişsin, praktika keçsin. Və açanı sizə deyim ki, mənim məhkəmələrimdə bizim hüquqşünas dostlarımızdan çox iştirak eləyib və onların dediyinə görə Azərbaycanda inşallah biz tez bir zamanda əminəm ki, ən yaxın vaxtlarda, bəlkə də aylar qalıb həmin günə. Biz demokratik bir cəmiyyət qurandan sonra hətta bir hörmətli bizim vəkillərdən biri dedi ki, heç sizə siyasətlə məşğul olmaq lazım deyil. Siz Azərbaycanda ən yaxşı qazanan vəkil olacaqsınız. Elə bu məhkəmələrin sayəsində şükür yetişmişik, hər tərəfli yetişmişik. Gəlirəm bu iddiaya. Deməli, Qənimət bəy, qısaca olaraq bununla bari danışım. Çünki bu niyə əhəmiyyətlidir? Mən istəyirəm bizim əziz dinləyicilərimiz, əziz izləyicilərimiz bilsinlər ki, Azərbaycanda Azərbaycan xalqına qarşı Azərbaycan hakimiyyəti dəhşətli bir savaş başlayıb. Çox sərt, çox qəddar, çox acımasız bir savaş başlayıb və biz bu savaşı elementlərini hər gün görməkdəyik. Hər gün görməkdəyik. Və anlayırlar ki, hakimiyyətlərini itirmək üzrədilər. Bir az da qəddarlaşıblar. Təbii ki, o beynəlxalq konyunkturun, beynəlxalq şəraitin onlara imkan verəcəyi səviyyədə azğınlaşıblar. Bir tərəfdən həbslərin sayını artırmaq istəyirlər. Bugün ürəklərindən keçər ki, bizim hamımızı doldursunlar həbsxanaya. Amma bunu niyə edə bilmirlər, Qənimət bəy? Yəni, bizdən qorxmurlar ki, nə var Gültəkin Hacıbəylini həbs etmək, nə var Əli Kərimli həbs etmək? Bunu çox rahatlıqla eləyə bilərlər. Bunu bircə məsələyə, iki faktora görə eləmirlər. Birinci ona görə eləmirlər ki, onlar bilmirlər ki, o xalqın, bu hakimiyyətə qarşı nifrət və etiraz püskürən xalqın o doyma həddi harada olacaq, o doyma həddini müəyyənləşdirə bilmirlər. Məsələn, Paşinyanı həbs eləyənə qədər Paşinyan 200-300 adamla dolaşırdı İrəvanın mərkəzində. Paşinyan həbs olunandan sonra heç o ölkənin aparıcı müxalifət lideri də deyildi. Parlamentdə kiçik bir fraksiyanın rəhbəri idi. Amma xalq o doyma həddinə çatdı və dərhal onunla da millət bu qərara gəldi ki, bu artıq Paşinyan söhbəti deyil. Bu erməni xalqının müqəddəratı söhbətidir və insanlar küçələrə axışıb xalq hakimiyyətini ələ aldılar. Xalq hakimiyyəti qurdular. Xalqın hakimiyyətini bərqərar etdilər. Hakimiyyətin bir bu qorxusu var ki, məsələn, Əli Kərimlini həbs eləyərik, Cəmil Həsənlini həbs eləyərik, insanların o zəif damarını basarıq bununla və həmin an bəlkə də 100 minlər küçəyə çıxar, bununla da vəziyyət dəyişir. Bir bu faktordan qorxurlar, bir də qorxduqları ikinci faktor odur ki, mən əminliklə bilirəm ki, çünki mən diplomatik korpusundan ünsiyyətdə olan insanam, mənə də deyiblər və
Bakıda fəaliyyət göstərən istər beynəlxalq təşkilatların, istər diplomatik korpusun təmsilçiləri açıq şəkildə deyirlər ki, sizin hökumət hara gedir? Siz Belarusdan da geridəsiniz, siz bunu anlayırsınız? Açıq mətindən deyirlər ki, sizdəki situasiya 2017-ci ilə qədər Belarusda olan situasiyadır. Təsəvvür edin, Qənimət bəy. Biz 2017-ci ilə qədər Belarusiyada olan situasiya gəlib çatmışıq Azərbaycanda və həmin Belarusiyaya xatırlayaq 2017-ci ilə qədər hansı sanksiyalar altındaydı? Avropanın, Amerika Birləşmiş Ştatlarının hansı təzyiqlərlə üzləşirdi? Lukaşenkanı dünya siyasətini izqoy elan etmişdilər, Belarusiyanı bütün beynəlxalq platformlarından çıxdaş etmişdilər. Hətta onların Belarus prezidentinin əlini belə sıxmırdılar beynəlxalq cəmiyyədəki Avropanın axırıncı diktatorusun. Və bugün açıq bizə deyirlər, özü bilirsiniz, adətən diplomatlar biraz etiket qaydalarına riayət edirlər, diplomatik tonda danışırlar, üstü örtülü. İndi bunu etmirlər. Açıq şəkildə deyirlər ki, sizin ölkəniz artıq Belarusun 2017-ci il standartlarına yaxınlaşır. Belarus o standartlardan artıq 2 ildir çıxıb və bu sanksiya məsələsini gündəmə gətirə bilər. Mənə elə gəlir ki, bizə söylənilən bu xəbərdarlıqlar hansısa formada Azərbaycan hakimiyyəti ilə diskurs zamanı, onlarla ünsiyyət zamanı da onlara çatdırılır və görünür hakimiyyətin biz o kütləvi surətdə həbsə salmamasının səbəbi də odur. Çünki Avropa Şurasında da sanksiyalar məsələsi var, təzyiqlər məsələsi var. Digər Avropa Birliyi ilə deməli Azərbaycan hakimiyyətinin tərəfdaşlıq, strateji tərəfdaşlıq sazişi imzalaması məsələsi var. Bu da hakimiyyətin ancaq qarşısına alan, amma həbsləri bacarmırlarsa da, yəni indiki andı daha doğrusu bacarmaq demək olmaz, onlar hər şeyi bacararlar. Onlar bizi küçənin ortasına güllələməyi də bacararlar, üstümüzdən maşınla keçməyi də, yəni o potensial onlarda var. Ancaq bunu hələ etmirlərsə, ona görə ki, özlərini arxayın deyirlər, o iki faktora görə. Birincisi, xalqdan narahatdılar, çox narahatdılar. Əvvəl xalqı heç saya salmırdılar. 19 yanvardan sonra xalqdan... Hətta ABŞ-dan qorxduqları qədər qorxurlar xalqdan. Ancaq ikinci faktor isə beynəlxalq deməli, faktordur. O barədə mən artıq danışdım. Çünki sanksiyaların ayaq izləri eşidilir, sanksiyaların təhlükəsi Azərbaycan hakimiyyətinin başı üzərindədir. Məhz buna görə də Azərbaycan hakimiyyəti artıq qeyri-ənənəvi yollara əl atır. Bu qeyri-ənənəvi yollar nədir? Məsələn, insanların cəmiyyət içində dışlanması. Ruslan Nəsirlinin toyunu etmək olmaz. Azərbaycan Xalq Cəbhəsinin rayon təşkilatlarının birinin qızı ilə evlənmək olmaz. Bununla bağlı xəbərdarlıq edilmişdir Ruslan Bəşirlinin atasına. Deməli, Nəsirlinin atasına, Xəlqi Hüseyn, Allah ona rəhmət eləsin, bizim fədakar cəhbəkçilərdəndir. O rəhmətə gedən zaman evinin qarşısına kamera quraşdırılması, yəni bu faşizmin ayaq səslərimi deyim, bu faşiz siyasətinin bu deyim, bu siqraqatsa mı deyim, bu aparteid mi deyim, bunu cəmiyyətə tətbiq eləmək istəyirlər və o həbsdən kənar, başqa ənənəvi, qeyri-ənənəvi metodları cəlb eləməyə çalışırlar və həmin metodlardan da biri iqtisadi təzyiq metodlarıdır. Yəni ki, bu metodlar uzun müddətdə Azərbaycan müxalifətinə qarşı tətbiq edilir. Siz bilirsiniz, bizim heç birimizi işləmək imkan vermirlər, biz iş imkandan məhrumuq. Cəmil Həsənli kimi dünya şöhrətli alim, hansın ki, kitablarını Harvard'da tədris edirlər, Oxford'da oxuyurlar, Cambridge'də oxuyurlar. Yeri gəlmişkən bu yaxınlarda Cəmil Həsənlinin bir məktub ünvanlanmışdı. Cəmil Həsənli onu mənə də göndərdi. Amerika Birləşmiş Ştatlarında keçiriləcək dünyanın ən mötəbər kitab sərgilərindən birində Cəmil Həsənlinin kitablarını sərgiləməyə ondan izin istəyiblər, icazə alıblar. Yəni, dünya humanitar elminin son dövrlərdə ən böyük nailiyyətləri sırasında. Təsəvvür edirsiniz mi? Bu insanın kitablarını Amerikada dünya humanitar elminin son 10 illiklərdə ən böyük nailiyyətləri sırasında sərgilərdə nümayiş etdirilir. Amma Bakı Dövlət Universitetində Cəmil müəllimə yer tapılmadı, işləyə bilmədi. Mənə qarşı edilən hərəkətdə bu siyasətin tərkib hissəsidir. Zatən siz düz dediniz, birinci məhkəmə deyil ki, əvvəl Qənimət, əslində bugün baş verənlər bugünə qədər mənə qarşı edilənlərin arasında düz iqtisadi baxımdan daha təsirlidir, amma ümumilikdə götürdüyü insani faktorlar baxımdan bəlkə də daha zəifidir. Mənim övladımı əlimdən aldılar. Mənim yeganə övladım var. Yəni, bir tək övladım var və mən bütün, belə deyək də, həyatımı o övladıma həsr etmişəm. Bir ananın əlindən onun yeganə övladını almağa cəhd etmək nə deməkdir? Buna qədər cəhd etdilər.
xoşbəxtlikdən alınmadı. Mənim oğlum 9 yaşından etibarən bu hakimiyyətlə mücadilə verdi. Əsəbləri hesabına, sağlamlığı hesabına bu hakimiyyətlə təslim olmadı, mücadilə verdi. Yeri gəlmişkən mənə qarşı həmin o məşhur ailəni bunlar üzərimə salanda 2013-cü ildə. O zaman mənə demişdilər, o həmin o məşhur müstəntiq mənə demişdi ki, sənin evini sənin əlindən alıb mənə verəcəklər, mənə söz veriblər. Necə ki, Əli Kərimlinin evini onun əlindən alıblar. Siz bilirsiniz, Əli Kərimlinin evini əlindən almaq istədilər, onunla bağlı 7 məhkəmə prosesi oldu. Nəticədə Amerika səfirliyinin, Amerika səfirinin çox ciddi müdaxiləsindən sonra hakimiyyət bu işdən vaz keçmişdi. Yəni, görünür, o mənə qarşı iddia qaldıran adamları həvəsləndirmək üçün onlara demişdilər ki, Gültəkin Hacıbəylinin də evini sənin alıb, evi sənə verəcəklər. O zaman bu alınmamışdı. Uşaqla bağlı məhkəmə həyata keçirmişdilər. Mənim şüxsi iddiam qaydasına təqib edirdilər. Amma indi görünür ki, bunlar o məqsədlərinə çatmağa doğru yaxınlaşırlar və mənim əlimdən mənim evimi alıb, mənim üzümə məhkəmədə duran insanlara vermək niyyətindədirlər. Yəni, bu qədər aşağı düşüblər, bu qədər səviyyəsiz bir düşüblər. Açığını deyim ki, heç nə məni dayandıra bilməz. Əgər yenə deyirəm, yeganə övladım, gözümün ağı qarası yeganə övladımın mənim əlimdən alınması qorxusuyla mən geri çəkilmədimsə, mən bu hakimiyyətə təzim etmədimsə, mən bu hakimiyyətin qarşısında əyilmədimsə, yəni bundan güclü mənə nə edə bilərlər ki, bu evimi alsınlar. Yəni, mən Allaha şükür, yəni, yaşamağa ev tapmayacağım mı? Bu boş söhbətlərdir, boş məsələlərdir. İndi bugünkü konkret iddia ilə bağlı, Qənimət bəy, qısaca olaraq onu deyim. Deməli, 2013-cü ilin 10 iyun tarixində, mən məhkəmə sənədini göstərəm, 2013-cü ilin 10 iyun tarixində, burada qırmızı xətlə ifadə eləmişəm, Daxili İşlər Nazirliyinin deməli, insan alverinə qarşı idarəsi baş və Miqrasiya İdarəsi iki idarə birgə əməliyyat keçirir və Aynur Mehtivi adlı şəxsi saxlayır, insan alverində yəni bu adam təqsirli bilinir və sonradan həmin o Aynur Mehtivi Bakı... Yəni qadın alverində də biraz dəqiqləşdirsək. Bəli, insan alveri, yox, insan alveri, konkret insan alveri və əməyin istismarı cinayətində, yəni evində deməli, işlətdiyi adama ağır işgəncələr verirdi və digər faktorlar var idi. Deməli, Bakı Ağır Cinayətlər Məhkəməsinin, baxın, Bakı Ağır Cinayətlər Məhkəməsinin hakim İradə Həsənzadənin imzası ilə bu hökmüdür. Deməli, 19 may 2014-cü il tarixli hökmüdür. Həmin hökmlə, deməli, Mehti və Aynur Lətif qızına verilən cəza, deməli, toplam cəza 8 il 6 ay təqsirli bilinib, 1 il müddətini azaldıqda məhrum edilmə cəzasına məhkum olunsun. Yəni, adamı 8 il 6 ay təqsirli bilirlər, 8 il 6 ayı 1 il şərti ilə əvəz eləyirlər. Siz belə bir şey görmüşsünüzmü? 8 il 6 ay həbsin əvəzinə 1 il. Nə üçün bu insan alverçisinə 8 il 6 ay həbsin qarşılığında cəmi 1 il, deməli, şərti cəza verirlər. Ona görə ki, Qənimət bəy, bax, mən göstərdim. Ona görə ki, həmin o Aynur Mehtivanı Daxili İşlər Nazirliyinin iki idarəsi saxladığı gün, bax, burada da yazılıb, 10 iyun 2013-cü il, 10 iyun 2013-cü il. Həmin günü, həmin Aynur Mehtivanın anası Məmməd və nəhayət Vəli qızı Nəsimi rayon məhkəməsinə yürərək qaçır gedir. Nəsimi rayon məhkəməsinə gedir və həmin Nəsimi rayon məhkəməsində mənə qarşı 50 min dollarlıq iddia ərizəsi verir. Təsəvvür edin, 10 iyun 2013-cü il. İddianız, burada sonda yenə də deməli, dairəyə almışam mən burada. Görürsünüz ki, həmin gündə qızının saxlandığı gün, təsəvvür edin, ana qızının hayına çatmır, qızının taleyinə maraqlanmır. Və Nəsimi rayon məhkəməsinə gedib mənə qarşı 50 min dollarlıq iddia tələbi irəli sürür və bu iddia tələbi nədir? Sən demə, adam 2003-cü ildə mənə 50 min dollar borc verib və 10 il müddətinə o borcu unudub, təsəvvür eləyin, 10 il müddətinə adam yadından çıxarıb ki, o müddətdə 10 ildə deməli, mənə pul verib və yalnız 10 ildən sonra qızı saxlandığı gün, özü iki ağır maddə ilə 8 il 6 ay müddətinə azadlıqdan məhrum etmə təhlükəsindən üzdə olduğu bir vaxtda ananın yadına düşür ki, bəs o mənə 50 min dollar borc pul verir və ona görə də yürək məhkəməyə gedir və məhkəmədə mənə qarşı iddianı qaldırır. Bu iddia əslində uzun uzanmışdı, sonradan bir müddət
qarşı tərəf iddiasından əl çəkmişdi. Bu il yanvar ayının 19-undan sonra Milli Şuranın mitinqindən sonra bu iddianı yenidən təzələdilər. Və həmin deməli iddia ilə bağlı qərar çıxartdılar. Deməli bu gün məni 85 min manat cərimə deməli mənə qarşı iddianı təmin ediblər. 85 min manat təsəvvür edirsiniz də Azərbaycan üçün nə deməkdir? Güya mən vaxt 2003-cü ildə həmin o iddiaçıdan 85 min manat pul alıb öz evimi təmir etmişəm. Qənimət bəy, vaxtınızı çox alsam da bir də bir sənəddə nəzərinizə çatdıracağam. Deməli Azərbaycanda fəaliyyət göstərən ən nüfuzlu, ən reytingli konsaltinq şirkəti, üzr istəyirəm, qiymətləndirmə konsaltinq şirkətlərindən birinin rəyidir. Yəni o 2003-2004-cü illərdə həmin evin təmirinə o vaxtki pulla, Azərbaycan manatı ilə 78 milyon 500 min manat pul qoyub, o vaxt sonra bilirsiniz denominasiya oldu 1 manat 5 min manatın nisbətində və o vaxtki pulla evin təmirinin qiyməti olub 15 min 700 manat. Bu rəsmi rəydir. Evin təmirinin qiyməti mənim özümün, öz təmir etdiyim mənzilimə xərclədiyim vəsait, ki, məhkəmədə bir dənə də sübut yoxdur ki, bu pul mənə verilib və ya ev mənim evimə xərclənib. Ev mənim, mən millət vəkili, qarşı tərəf pensiyaçı qadın, heç bir imkanı yox və bu pensiyaçı 50 min dollar iddia edir ki, mənim evimə pul qoyub. Bugün də iddianı dəyişdirib 85 mindən söhbət gedir. Heç o vaxt 50 min, 85, deməli 85 min etmirdi. Və Azərbaycanın ən nüfuzlu qiymətləndirmə şirkətlərinin verdiyi rəy ondan ibarətdir ki, o zamanki puldan, yəni mənim evimə çəkilən bütün xərc, təmir xərci, yəni təmir də yerimdədir, ev də yerindədir, 15 min 700 manatdır. Deməli, reallıqda mənim öz evimə təmir üçün çəkdiyim xərc 15 min 700 manatdır. Amma bugün Nəsimi rayon məhkəməsi qərar çıxarıb ki, mən həmin evin təmiri üçün Məmmədova nəhayət Vəli qızı adlı şəxsdən 85 min manat pul almışam. Təsəvvür edin, yəni 50 min dollar. 2003-cü ildə 50 min dollara 3-3 otaqlı mənzil almamışam. Yəni pulda almamışsınız da, yəni pulda. Bəli. Pulda almamışsınız qadınla. Bəlimət bəy, pul almamışam. Alsaydım 10 il müddətində adam niyə bunu iddia etməzdi, iddiayı qaldırmazdı. Yəni millət vəkili o qədər kasıb olurmu ki, öz evini təmir etməyə cibində 1 manat pulu olmur? Yəni bu qədər mi Azərbaycan millət vəkilləri acizdilər, yazıqdılar, kasıbdılar, yetimdilər ki, öz evlərini təmir etməyə onların cibindən 1 manat pul çıxmır və bir pensiyaçı qadın onlara 85 min manatı ev təmir edir. Halbuki o evin təmiri də yerindədir, ucuzlu bir təmirdir və evin təmiri ilə bağlı da bu şirkət rəy verib. Yəni, deməli, nəyə əsaslanıblar, Qənimət bəy? Həmin o Məmmədova nəhayətin oğlu öz əlinlə sənədlər yazıb doldurub, cızmaqaralar yazıb doldurub. Məsəl üçün, 3 cakuzi yazıblar. Güya mənim evimdə 3 cakuzi var. Biri 680, biri 880, biri də deməli 1000 dollar dəyərində. Siz təsəvvür edirsiniz mi? 3 otaqlı evdə 3 dənə cakuzini harada quraşdırmaq olar? Yəni, yəqin ki, mən mətbəxtə də və qonaq otağımda və yataq otaqlarımın birində də cakuzi quraşdırmalıydım da, yəni bu iddiaları. Absurd, gülünc və nəhayət işin yer gəlmişkən mənim üzümə durduğu üçün həmin o Məmmədova nəhayətin oğlu da Respublika Prokurorluğunda vəzifə alıb, vaxtıyla qovulduğu Zakir Qaralovun 2010-cu il iyun ayının 18-də verdiyi sərəncamla qovulduğu Respublika Prokurorluğuna deməli təyinat alıb. Təsəvvür edin, 2010-cu il, indi görün Qənimət bəy, mən necə böyük adamam ki, mənə görə Azərbaycan hakimiyyəti Zakir Qaralovun xarizmasını ayaqlar altına atıb tapdalayıb. Deməli, 18 iyun 2010-cu ildə adam Zakir Qaralov həmin şəxsi qovub prokurorluq orqanına yaraşmayan hərəkətə görə və fəraliyyə görə. Üstündən 3 il keçəndən sonra 2014-cü ilin yanvar ayında məhkəmədə mənim üzümə durduğu üçün deməli həmin adama vəzifə verib. Yəni tamamilə əsassız, gülünc, təsəvvür edin Qənimət bəy, adam əvvəl iddia qaldırıb ki, mənə borc verib. İddia ərizəsində 7 dəfə yazıb ki, mənə borc verib, borcu geri istəyir. Sonra biz qanunvericilik qoymuşuq ki, borc müqavilələrində birinci müqavilə olmalıdır. Təbii ki, heç bir müqavilə yoxdur. Bu yalandır, böhtandır. Belə bir şey olmuyor. Həmin insanlar mənə borcludurlar əslində. Deməli, borc müqavilələrində notarial qaydada təsdiqlənmiş sənəd olmalıdır. O sənəd də yoxdur. Üstəlik iddia müddəti var axı. Azərbaycan Respublikası Konstitusiya Məhkəməsinin plenumunun 3 il 2013-cü il tarixli qərarı var ki, kredit və borc müqavilələri mütləq bir mənalı olaraq 3 illik iddia müddəti tətbiq edilir. Onu da tətbiq edə bilmədilər. Sonra dedilər ki, həmin o Məmmədova nəhayət ərizə yazdı, dedi ki, mən səhv eləmişəm, hüququ bilməmişəm, mən borc yazmışdım, amma mən borc verməmişəm, bu əsassız varlanmadır. Sonra da mən ortaya fakt qoyandan sonra ki, əsassız varlanma o vaxt baş verir ki, mən sənin əmlakından nəsə sənin xəbərin olmadan götürməliyəm. Bilirsiniz,
Bu gün iddia təmin olunub, amma mən hələ də bilmirəm ki, bunu hansı maddə ilə tətbiq eləyib, təmin eləyiblər. Bir əsaslandırma yoxdur. Bir və biz qarşı tərəfin iddialarını darmadağın etmişik məhkəmədə. Darmadağın etmişik. Bir ifadə yox, bir əsas yox, bir sübut yox. Sadəcə günün biri bir adam sənin qapını döyür və deyir ki, sən mənə 85 min manat pul verməlisən. Ona görə də mən burdan Azərbaycan xalqına, Azərbaycan cəmiyyətinə müraciət edirəm. Mənim əzizlərim, bu prosesləri öncə deməli müxalifətçilərin başına gətirirlər. Öncə müxalifətçilərin üzərində tətbiq eləyirlər. Ondan sonra heç kim zəmanət vermir ki, bax necə ki indi istədikləri vaxt istədiyi adamın evini sökə bilirlər. Heç bir sənədsiz, məhkəmə qərarı olmadan kiminsə istəyirsə gedirsə evini başına uçururlar. Amma bu proses təzə başlayanda cəmiyyət buna etiraz eləsəydi, durdursaydı bu prosesi, bir nəfərə qarşı olanı durdursaydı, bu qədər kütləvi hal almazdı. Amma Azərbaycanda minlərlə insan var ki, evində oturub deyir mən evimin kişisiyəm. Günü bir gün gəlib evinin başını uçurdurlar, adam səsini də çıxara bilmir. Yəni insan evində özünü evinin sahibi hiss eləyə bilmir. Və bu mənə qarşı başlanan bu proses bu bir başlanğıcdır. Və deməyin ki, Gültəkin Hacıbəyli siyasi deməli xadimdir, siyasətçidir, hökuməti sərt tənqid eləyir. Ona görə onun başına açırlar. Xeyr, sabah sizin də başınıza gələ bilər. Heç kim zəmanət verməz ki, hansısa məmur, məsəl üçün, hiss eləsə ki, sizin tutam ki, bir 5 manat pulunuz var, ya bir eviniz var, ya bir maşınınız var, sabah gedib məhkəməyə tapşırıqla, pulla qərar çıxartdırmı, iddia qaldıracaq ki, mən sənə 100 min pul vermişəm, mənim pulumu qaytar. Yəni belə nonsens, belə absurd qənimət və bugünə qədər Azərbaycan məhkəmələrində olmamışdı ki, bir hüquqi əsas olmadan, bir sadəcə iddiaçı var ortada, iddiaçının oğlunun öz xətti ilə yazdığı cızmaqaralar var, o cızmaqaralarda da bir evə 3 dənə cakuzi yazıb qoyublar, o cızmaqaralarda da tavanının ümumi sahəsi 100 kvadrat metr olan evdə 1500 kvadrat alçıbanın istifadəsini yazıblar, o evə 1500 kvadrat metr alçıban istifadə olunub, təsəvvür edirsiniz. 15 qat vurulub. Bəli, 15 qat evin alçıban vurulan sahəsi 100 kvadratdır. Yəni 15 qat o evi alçıban. Hamamları o qədər kafir yazıblar ki, o kafirlə mən hesabladım, hamamın hündürlüyü 5 metr yarım olmalıdır təxminən. Siz Azərbaycanda 5 metr yarım hündürlüyündə hamam görmüsünüzmü bina evində? Var, İçəri şəhərdə Cahangir Əsgərovun, Cahangir Əsgərovun evinin, bir də Fikrət Məmmədovun evinin içəri şəhərdə hündürlüyü 6 metrdir, bir mərtəbəsinin. Yəni, yo, mənim həmin evimin hündürlüyü 2 metr 80 santimetrdir, yəni alçaq evdir, hündür ev deyil. Amma hamamların hündürlüyü 5 metrdən artıq imiş, ən az o yazıb, o oğlunun yazdığı cizmaqaralara görə, iddiaçının oğlunun öz xəttinə yazıb məhkəməyə təqdim elədiyi cizmaqalara görə belədir. Yəni, gülünc, əsassız. İndi belə çıxır ki, Qənimət bəy, inşallah biz tez bir zamanda Azərbaycanda hakimiyyəti dəyişəcəyik və demokratik cəmiyyət quracaq. Ondan sonra mən əlimə bir kağız alacağım və bir-bir məhkəmələrə müraciət edəcəyim ki, məsəl üçün, Ramiz Mehdi məndən 1 milyon borc alıb, alın qaytarın. Fikrət Məmmədov mənə 2 milyon borcu var idi, əl aşağı idi, məndən pul istədi, alın qal. Niyə görürsünüz ki? Yəni, bir millət vəkili... Prezident var. Evini təmin etmək üçün pensiyacıdan 50 min dollar, o evin də təminin qiyməti 15 min manatsa, 85 min manat pul ola bilirsə, mən niyə Fikrət Məmmədovdan 2 milyon, Fikrət Məmmədov 2 milyon borc verə bilmərəm və ya başqalarına bildirəcəm ki, məsəl üçün Əli Əhmədovadır, digərlərinə deyəcəm, mən bunların hər birinə 5 milyon... Yeni gəlmişən çox yaxşı prezidentdir, Azərbaycanda hakimiyyət dəyişikliyindən sonra bizim izləyicilər də bundan istifadə edə bilir. Bəli, bəli, tamamilə doğrudur. Gedib əzə verərsiniz, məsələn, filan rayonun polis rəisi, icra başçısı, nə bilim, mən filan kəs məndən 200 min, 500 min, 1 milyon borc alıb və belə də istifadə edir. Nə sübut lazımdır, nə notarial sənət lazımdır, nə müddət tətbiq olunmur, istəyir 15 il keçsin üstündən. Gedib deyərsiniz ki, mən 1961-ci ildə, məsəl üçün, Kəmaləddin Heydərov, onda Kəmaləddin Heydərov doğulmamışdır. Atası vardır. 1981-ci ildə Kəmaləddin Heydərovun əli aşağı idi, pulu yox idi, məndən gəldi bir 5-6 milyon pul verdi. Mən də o vaxt əlimdə 5-6 milyon pulum var idi, verdim Kəmaləddin Heydərovun, indi qaytarsın pulumu. Necə gözəl ənənədir. Yəni, bunun məqsədi bizə qarşı bütün metodlarla, bütün yollarla təzyiqlər etmək, yəni 85 min manat Qənimət bəy üzrə mən işləmirəm də, siz təsəvvür edirsiniz, bu çox böyük bir puldur və bu pulu indiki Azərbaycan şəraitində ödəmək də çətindir və mən ona gəlirəm ki, geri gəlmişkən evim də həbsdədir, maşınım da həbsdədir və
çox xırdalığa vardım, amma madem ki söhbət olub. Mənim maşınımın saxlanması da Azərbaycan deməli tarixində analoq olmayan bir hadisədir. Ümumiyyətlə dünya icra praktikası tarixində. Deməli mənim maşınımı əvvəl saxlayıblar. Yox, səhər tezdən kütləvi informasiya vasitələri, hökumətin kütləvi informasiya vasitələri yazıb ki, Gültəkin Hacıbəylinin maşını əlindən alındı. Ondan sonra mənim maşınım saxlanılıb cərimə meydançasına yerləşdirilib. Saat hardasa 1-də. 12-də ki bu barədə məlumat verib hökumət yönlü saytlar. 1-də mənim maşınımı əlimdən alıblar. Axşam saat 4-də məhkəmə mənim maşınımın saxlanmasına bağlı qərar qəbul edib. Təsəvvür edin, maşın alınandan 4 saat sonra. Səhər ondan bir gün sonra Nəsimi rayon icra şöbəsi icranın deməli qərarın icraya yönəlməsi ilə bağlı qərar qəbul eləyib. Məhkəmə deməli qərardatının icraya yönəlməsi ilə bağlı. Ondan 4 gün sonra mənə məktubla müraciət ediblər 4 mart tarixindəki. Sizə maşınınızı könüllü deməli cərimə meydançasına yerləşdirmək üçün 10 gün vaxt veririk. Maşın artıq oradadır. Bir həftədir oradadır. Yəni bu Azərbaycan hakimiyyətinin etmədiyi artıq azğınlıq, absurd, nonsens qalmayıb. Və yeri gəlmişkən, buradan mən bir o hüquqi islahatlardan danışan insanlara bir əl sallamaq istəyirəm, onlara bir salamlamaq istəyirəm. Azərbaycan hakimiyyəti son dövrlər böyük hüquqi islahatlara başlandığını qeyd edirdi və mən yəqin ki, öz şəxsi nümunəmdə bu hüquqi islahatların nədən ibarət olduğunu həm Amerika Dövlət Departamentinə, həm Avropa Şurasına, həm Avropa Birliyinə, həm də ki, Azərbaycandakı fəaliyyət göstərən bütün səfirliklərin təmsilçilərinə çatdıracağım. Konkret öz nümunəmdəki bu islahatlar nədən ibarət idi? Yəni Qənimət bəy, çox sürətlə gedir islahatlar. Yəni belə getsə, məsələn, istənilən müxalifətçinin, hətta sadə vətəndaşın qapısını döyüb sən mənə 50 min borclusan, vermirsənsə sənin evini əlindən alırıq, maşınını əlindən alırıq deməklə, məli gəl büdcəni doldurmanın da yaxşı bir yoludur. Deməli, hakimiyyətdəkilərin əgər bu ölkədəki ümumi böhranla bağlı gəlir mənbələri azalıbsa, o mənbələri kompensasiya etməyində yaxşı bir yoludur. Yəni, bu